açığı bu insanlar, təbii ki, insan deyəndə mən Azərbaycanda yaşayan, Azərbaycanda doğulan, Azərbaycanın çörəyi yeyən Azərbaycanlılardan danışıram. Dedilər, o TV belədir, bu aparıcı belədir, bizi qane etmir, bizim arzularımızı doğrulda bilmir, bizim zövqümüzü doğrulda bilmir, müğənnilər, nə bilim, aparıcılar falan. Hamısını uzaqlaşdırdılar, hamısı demək olar bir çoxu verilişini dondurdu, TV verilişini bağladı, aparıcılara bir çox qadağalar qoyuldu. İndi baxıram, indi dəvət ediblər, hansı ki, onlar efirlərdən özləri uzaqlaşmışdı da, gəlmək istəmirdilər. İndi artıq dönüblər, bir qayıdış olub da, kəndlərinə dönüblər. İndi görünürlər, indi altında həmin müğənnilərdən nə yazırlar? Bunlar deputatdır, bunlar millət vəkilidir. Ay kişilər, dünənə qədər çılpaqları sevmirdiniz. Dediniz ki, çılpaqlar, yarı çılpaqlar, nə bilim, bizim arzularımızı doğrultmur, bizim zövqlərimizi doğrultmur, bizim istəklərimizi doğrultmur. Biz bunları istəmirik. Biz istəyirik ki, onlar dönüş etsin. İndi onlar da dönüb gəlib. İndi də bir ucdan belə baxıram, üzr istəyirəm ifadəmə görə, bir uc ifadəsini işlətdim. İndi baxıram ki, elə hey yazırsınız. Bunlar millət vəkilləridir, bunlar deputatdır, bunlar niyə geyiniblər, necə geyinsinlər? Bu kişilər, bu qadınlar qalstuklarını geyiblər, pencəklərini geyiniblər. Nə bilim, burada babuçkaları, burada bir gül, burada bir babuçka, burada bir kiçik ağ dəsmal ya sarı dəsmal. Necə etməlidirlər bunlar? Bax, deyin etsinlər də. İndi də bunları bəyənmirsiniz. Ümumiyyətlə, nə istəyirsiniz? Bilirsiniz nə istədiyinizi. İnanın ki, nə istədiklərini özləri də bilmir. Kişilər geyinib qalstukların, o Türklər demiş ki, kravatların gəliblər də nə etsinlər? Ağıllı olun. Ağıllı olun, bu insanları təhqir etməyin.